bunu silmiş saçıqlayıram, diqqətlə baxırsınız, dəmir bir bankadır və bir də şarımız var, baxırsınız. İstədiyiniz tərəfə bankanı gətirə bilirsiniz, bəli. Şarı yaxınlaşdırdığınızda istədiyiniz tərəfə gətirə bilirsiniz, baxın. Bunun sirri nədir? Dostlar, şarımızı başımıza sürtürük, bəli. Sürtdükdən sonra həmin hissəni dəmir bankaya yaxınlaşdırırıq. Bəli, gördüyünüz kimi istədiyiniz səmtə gətirə bilirsiniz. Videonu bəyəndinizsə, bəyən düyməsinə basıb kanalımızı izləməyi unutmayın. Evinizdə yoxlayın, alınsa videomuzu bəyənin.